Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körülmeler. Haftalik muhim haberler programımızı körüşünlerine kızgın karşılamız. Ben Abdullah Yalgun. Qadirli körülmelerimiz, bugün 2022 yıl 20 noyabr yekşembe. Her yekşembe günü ettiğinde bir hafta cereyanı bulup ötken en muhim haberlerini meylevetimiz Şarık Türkistan ve dünya vaziyeti haberler olsun kısa analiz kan şekilde huzurunlarına sunup kilovatımız. Kanunda olsa bu hafta cereyanı bulup ötken haberlerle köz yürütüp ödeydi. Birinci haberimiz, Yaponiya Başvaziri Uyghurlarının vaziyetinin endişe kılıvatkallıkını bildirdiği mavzuluk haberimiz buldu. Kadirli körümelerimiz elbette 12. noyabr günü Kamboçya'nın Phnom Penh'de ötküzülgen Şarkı-Cenubi Asya Elleri İhtipaki Başlıkları yığında, yani 25 növetlik Şarkı-Cenubi Asya Elleri İhtipaki Başlıkları yığında Yaponiya Başvaziri Fumio Kishida şu elbette her daim biz meyli sohbetlerimiz olsun, nurgun haberlerimiz olsun, bu Tayvan meselesi, Yaponiya'daki şark, şu Cenubi Xitay denizdeki mesele, Yaponiya'nın ki bir hatarlıki Xitay'nın devamlı tecavüz kılavatkan meseleleri, devamlı gün tertiki mesele, bunu hem tilgi edip bu yığında şu rehberlerle kılgan sözde başvazır Fumio Kishida bir adam. Şu sözlerinin içi de Xitay'nın Yaponiya'nın ilgilik hukukuna dâhli taarruz kılıvatkanlığını ve rayondaki ciddiçilikini keskinleştirip atılan hareketlerini üzlüksüz kılıvatkanlığını, küçeytivatkanlığını tilgi edip şu yerde kılgan sözü de Uygur halkının kişilik hukuk ehvalinin ilgir endişe kıldığanlığını Yaponiya'nın. Bunu tilgi edip ötü. Kişide yığında Xitay'nın Şarkı Xitay Deniz'de Yaponiya'nın ilgilik hukuku dâhil taarruz kılıvatkan hareketleri devamlaşıp atıdı ve köpeyip atıdı. Xitay'ın Cenubi Deniz'deki rayon ciddilikini küçeytirgan hareketlerini kılıp atıdı degen sözünü kıldı. O sözde Joe Biden bilen, Amerika Prezidenti Joe Biden bilen fikirde okşaş ikerliki Xitay'ın rayondaki bütün etraftaki devletlerinin bir hatarlıkıya dâhil taarruz kıldığan bu kılmışlarına karşı işgeldiğini, Joe Biden'ın fikirleri okşaş işgeldiğini ve onun sözünü kollaydıqallıqını, Tayvan boğazda tınışlıqının muhimliğini ve Cenubi Deniz'de erkin yol yürüyüş meselesinin ki bütün devletlerin bunun erkinliki kapaletli klinişi gerek işgeldiğini təkildi. Şundaqlı sözde, Şimali Koreya'nın aldığın kaydın bu yan köpsanda balistik başkurulduğun bomba kuyup bergeliğini, şundaqlı o bombalarının Yaponiya'nın üstünün uçkallıqını xalqara cemiyetke karşı eniq ve iğir tehdit işgeldikini, bunu kubul kılıçdan asla mümkün emezlikini bildirip ötü. Hoş, yeni bir haberimiz kileyli bu haftada ki, elbette muş haberge münasebetlikli bir haber. Biden bilen Xi Jinping muşu yığında G20 devletleri muşu Hindonezya'da ötküzülgen G20 devletler grubu başlıkları yığınığa katnışıp bir yerde tuncuk etim. Körüşlenmiş Xi Jinping bilen Biden. Biden mi şu aldığın kıyılının beşi de şu Biden vazifeyi oldurgandım bu yankı tuncuk ettim ki 100 durağına körüş oldu hem de bu. Amerika bilen Xitay otursudaki yarışarı küç rikabeti bu kıyım ki bu körüşte ve ziddiyetler küçeygen bir mezgilge doğru gelgen bu körüşte münasebetlerinin icabi yönünüşü gibi olgan arzu ümitler aldığın planı çıktı hem taratkolarda belirgen neyse. Bu, Biden uçuruşta iki devletin tokunuştun saklanışı gerektiğini bildirip, Amerika ve Xitay rehberlerinin ihtilaplarını başkuruş ve yeni hemkarlık imkaniyetlerini tepiş mesuliyetleri barlıqını ima kılgan sözde. Xi Jinping iki rehberinin Xitay-Amerika münasebetlerinde doğru yönülüş belgelişi gerektiğini tekitleyen. Uçuruştun kiinki tüncü bayanatlarda iki devlet otursudaki ciddiçilik, bu ciddiçilikle mənbəsi bulan Tayvan meselesi, kişilik hukuk defsendiciliği Xitay'ın, elbette Uyghur Şarkı Türkistan meselesi bunu uçurdu ki, iqtisadi rikabet, Ukrayna uruşu, Ukrayna uruşu da Xitay'ın tutkan pozisiyası Rusya tarafı tuturup, Rusya'ya tutkan pozisiya Xitay'ın ki, Şimali Koreya təhdidi qatarlıq, talaş tartışlıq meselelerinin ki, akbaratlı tarat qolarda berilmeden bu nesel, bu ne üçün taratkularga uçuk bu meselenin tilgi elinip elinmeganlığı hakkında berilmeganlığı taratkularda bu dikkat kozgan noktalarının biri boldi. Ve
Әлбәтті, мұшу қабарғы мұнасуатылым, жүмуриетшілер Қытайның ке, мұшу, үлгіркі перезінің, сабық перезінің Трампның дәвірді. Әмімізге мәлім, Трамп Қытайға арқы-арқыдың найты жидді жазаланы үргізіп, Қытайны әң чичаншытқан бір перезінің дәмді. Бұ, еқынғы мұшу, отырмәзгерлік сайламда, Cumhuriyetler Avam Palatası'nı igelleb, Demokratçılar Kenaş Palatası'nı koluk geldirdi. Bu yerde Cumhuriyetler Parlamentin Tövbe Palatası bulunan 35 kişilik Avam Palatası'nı koluk geldiriş için gereklik bulunan 218 uğrunga erişken. Avam Palatası'nın rehberi buluş, buluşu perez kılınmatkan Cumhuriyetçilerden Kevin McCarthy, Amerika halkı yeni yönelişki karab minış aldı turvatıdı. Ve Avam Palatası'nın cumhuriyetçileri bunun için tayyar degen sözünü işletti sözde. Ve Prezident Biden mu bu Kevin McCarthy'ye telefon kılıp bu qetimki oturmazgirlik saylamda qalbi qılğanlığını ve onun bilen cumhuriyetçiler bilen hizmet qilishga tayyar ekanligini bildirdi. Ve şunaqla Trump mu aldığımızdaki 2024 yıldaki prezidentlik saylamadı mı? Yani bu cumhuriyetçilerin namzatlarından birisi. En küçülük ve Xitay Trump'ın gelişini asla halamaydıgan bir namzat elbette. Ve o özününki aldığımızdaki saylamda özünün prezidentlik namzat ikerlikini ilan kıldı. Bu şu büyük bir galibi dinkin, bu çok galibi dinkin. Çok yığılış ötküzüp bu yerde özünün 2024 yılı namzat ikerlikini ilan kılıp Biden hükümetini, hazırkı hükümetini nurgun cahitli hata kılgallıkını, Amerika'nın kendini çekildirgenlikini ve Amerika'nın kayıtıp gelişi hazırdan başlandı diye sözünü kıldı. Ve o özünün kim o şu, özü hakimiyet rüzgen mezgilde Amerika'nın iktisadına misli görülmeyen derecede yakışlanan kallıkını, Xitay, Rusya, İran ve Şimali Koreya'nın taşkı siyasette Amerika'nı bulup mu, özünü hürmetleydi kallıkını ilgeri sürüp, ben netçi 10 yıldım bu yan uruş bulmadan bir devrini başlayın kaçırgan Tunci Perizdent. Dünya tinicidi, Amerika cüş urup ravajlanan dövdümüz parlak gelgüsüge karab yol algan idi. Çünkü ben Amerika halkıgı çoğun vədilerini bergen idim, berdim. Ve başka prezidentlerle okşamaydıgan yerim, ben vədəmde turdum de şuna söz kıldı. Ve bizden rehberlikimizde biz uluq ve şallıq halkı iduk. Bu sizlerden, bu sizler uzun dumayan anlap bakmağan bir iş idi de. Hazırki hükümetin kılvatkan işlerini eyipleb, Amerika'nın kayıtıdan çoğun ve şan şereflik oranını iyileştiriş için bugün akşam ben özümden prezidentlik namzatlıkımını ilan kılmendeb bu sözünü kıldı. Elbette bu ne zaman, vakit, kör üstüde aldığımızdaki küllerde nedir, neki vardı. Hoş. Xi Jinping, Justin Trudeau'u öktemli kıldığı mavzuluk haberimiz. Elbette bu haberimi bu hepti ceryanda, elbette hep kündülük haberimizden bedo. Bütün dünya mətbuatları da meyli nəgili qaraylı Ərəb dünyasıdır olsun. Dünyadaki nüfuzluq axbaratlarda ən qızlıq nöqtü bilib tilgəlinən xəbərlərinin biri. Trudeau bilən Kanada baş ministri, Trudeau bilən Xi Jinping'nin örtürüp lən paranlaşqan bir cedəlləri muxbirlərinin kameralarından qaçanmağan əmdir. Bütünlə avazlı xalət birildi bir yədə. Biz müşəhədə Xitay bir yədə Xi Jinping aldı bilən bu uçuruşdun burun Körüşken ayrım, körüştü bulunan geplerinin akbaratkı çıkıp getkenlikidin narazı bulup, biz üyede değişken geplerinin akbaratkı çıkıdı. Yani özünün en sıraygan bu diktatörlerinin halı tuğamdı bu. Tuğur için çünkü buldu elbette, Xi Jinping'in psikolojisi gibi bir Adem için etkiler vakti de. Ama Trudeau olsa onun sözlerini anlayıp külümsürgen şekilde beşinci dönüştüp koyup, onun bu kakşaşlılığı pisent kılmadan şekilde Nimet Gönlümde cevap veriyordu. Biz Kanada'da uçuk, erkin ve samimi diyalog işinimiz ve devamlaştırımız. Bu sözde cevap veriyordu. Ve sözün ahırda icabi hemkarlık niyetimiz Kanada bu sütümüzden yanıla okşaç bizimki. Ama biz koşulmaydıgan noktalarımı buludu de koşup koydu sözde. Bunu bilen Xi Jinping aldı bilen şerait yaratayla deplam onun kolunu sıkıplam bir yerde sohbetini ahırlaştırıp kaçırdı. Bu muşu kıskığına bir sökbet, bütün dünyada her kıltılarda naiti köp, gol kozgan bir haberdemdi bu hafta. Elbette bir yerde Xi Jinping'ı bunçilik bir aram kılgan, akbaratlarını kılgan analizle buldu bu mesele hakkında. Xi Jinping'ı bunçilik akbaratka çıkıp gitti bizim geplerimizde, bunun kakşat
Ши Цзиньпинни бунчалик какшашга мажбур кылган нерсе, балки Канадада мушу Кытай үчүн жасуслук кылыш менен айыпланган кишилер ва Кытайдын Канада шайлымага аралашканлык хакындагы сөздөр болушу мүмкүн чыгып кеткен нерсе деп каралмакта. Акпараттык эпик тарыхында өткөрүлгөн у көрүшүштө Ши Цзиньпин менен Трюдонун элчилеринен кийин тунжу кетим көрүшкөн эле. Ва бу көрүшмө Канада менен Кытай отурусундагы жиддичиликтин канчалык дарежеде ишкерликин эмне десе ашкарлап койгон бир көрүш болду. Ва мушу Хуавей маселеси илгерки маселе, наайт тафсили хада тамызга маалым 2018 жылдыки кризис мушки дөлөт отурусундагы кийин албетте шарттар менен ушулардын хаммасы куюп берилген эле демейли Хуавейнин башкаруучусу ва Кытай тарап тутуп алган ички канадалык болсун булар куюп берилген эле. Муш шекилде амды. Хош. Яна бир хабарыбыз келеди. Гуанчжоуда Кытай режимиге каршы исян көтөрүлдү. Мавзулук хабарыбыз. Кадырлуу көрөрмандарыбыз. Кытайдынки мушу аталмыш жукумдун өлүгү үчүрүш саясаты наайты вахшилик менен ижра кылынып атылды. Өзүнүн Кытайдары бунчалык Кытайдары мучидымай Әмелетті Қытайлағы жүргізілген чәкіліме, біздің вәтен Шарқ Түркістанды еліп беріп аққан чәкілімеге пүтілі оқшымайдыған дәрежеді болсы мұ? Вәтеніміздің әкваның елі қабарының ақырды бүгін тәпсилі әлетті тұқтылымыз. Яғни, әмін әсін таяқ біріп, әтті әкі базағы шы вақты, мұслен, бірін әсеті бөлі шы вақты Қытайның ке, бұрындың татып үшінді қылқы, мәлім бақыт, беріклік әмін. Бізіні басқандек, онда басымыған әлетті мұ? Кытайдыры чидими канамды мушады. Бу ихтимал үчүр басталды 14 ноябрь кечте жүзлеген намаачылар көчөлөргө чыгып, көчөлөрдөгү тосак ва решеткаларды өрүп аткан бу көрүнүшлөр наайты гулгул кылды. Халык эми бунудан кийин сынак текшерүүсү жок бияди Кытайда дейди ки. Бунудан кийин сынак текшерүүсү жок, камал амалдан калдыруусун деп шуарты болгон. Кысмы намаачылар яна ак кийимдик юкумдун алдын алыш кызматчылары менен токунушкан. Дайырлар сакчыларын аракетлендирип, нах майданга эветкен болуп, баазы намаачылар сакчыларга ахлатларын этип өзүнүн нааразылыгын билдирген. Эмди Гуанчжоу Кытайдагы жаңыдан вирус таркалган нуктулук райондордун маркези болуп, Кытайда айдыр дүйшөмбү күнү 5124 кишинин жаңыдан юкумданганлыгын эелан кылган ва райондагы халыкаралык тен тарбия фаалиеттери ва башка фаалиеттердин хаммасын амалдан калдырган эле. Демек, мүшүнчилик немеге бардашык бере алмады өзүнүн халкы. Ама Шарк Түркстан маселесине бирден кийин параңлашабыз. Кош эле бир хабарыбыз келели. Азия Тинич Океан Кытайдын чоң мавзулу хабарыбыз. 14 ноябрь Германия баш министри Олаф Шолц Германиянын Азия Тинич Океан району менен болгон иктисадий алаканы күчөйтүүнү каалайдыганын, Азия Тинич Океанын Кытайдын чоң экенин билдирди. Америка авазды берилди бу хабар 15 ноябрдагы хабарда Шолс Азия саяхатында тунжу кытым Вьетнамды зиярат кылган болуп, зияраттын экинчи бекити болгон Сингапур зияратында Шолснун мушу Бейжиңдеги зияратынан кийин эле берилген зиярат албетте бу Германиянын келгүсүдөгү Кытайга болгон, яны Кытайга каршы соода ва саясатка мунасабаттык маселелер хакында издинип атканлыгын билдирген. Шолс Азия Тинич Океан Германия соода йыгынынынки соода йыгынында кылган сөзүдө Кытай яна эле мухим соода хамрахи. Амма Азия Тинич Океан району Кытайдын чоң деген сөзүн иштеткен. Эмди якынкы бир нече апта ичинде Кытайдын Германияга салган маблыгы кызык нуктага айланган бир тема болду. Бул муш зияраттын алды кейинде биз өткөн апта хабарыбыздан бадык. Бу маселе давамлык күндөрүп туруп аткан бир маселе. Германия амалдарлары күчлүк соода алакасын таңыпунлаштырмакчы болгон бир мезгилде Россия менен болгон хата мунасабатынын такрарланышынан сакланышка урунган. Чүнкү Россия илгери Германиянын 20дөн көбүрөөк районун табий газ менен таминлейдиган болсо, амма азыр таминлешин токтоткан. Бу Россия Украина урушу кеп чыккандан кийин отурду ки маселе. Шоң бундай бир бекинип кылыш бир дөлөткө Кытайга мисалы нургун маселелерде шунуңу бекинип кылышынын кынайт хатерлик экенлиги. У дүйшөмбү күнү Германиянын саясий ва иктисадий органдары Кытайдын 5-10 жыл илгерки Кытайга окшумайдыганын, Германиянын кечирилген саясий ва иктисадий органдары буну тунуп жетиши керектигин билдирген. У яны жаңы дөөлөт бейхатерлик стратегиясында баазы хамаша жана ачкычтык техника маселесинде
xəterlik halda bir tərəfləmə tayin işini azaytış gerekliğini təkidləyən bu məsələdir. Çünkü biz hər qandaq məsələdə bir dövlət ki tayinib qalmasıq gerek. Çünkü benim hoşundaq iş çıkanda Rusiyaya oxşar. Nurgun məsələdə dövləti kriz gəlib çıxdığı hoşundaq. Bu sözünü bildirgen. Xoş, yeni bir xəbərimiz gəlsək. Pakistan Xitay aqqullarını öldürgüçlərə hüküm elan qıldı mövzuluq xəbərimiz. Əlbəttə bu öz vaxtında qulquluq qozğan bir vəqəlikdir. 15 noyabr Xitay Tashqi İşlər Ministerliyinin bayanatçısı Mao'nun müxbirlərini kütüb eləş yığınında bir müxbirinin yığında Pakistan yerlik sotunun Dasudiki Xitay puralarına hücum qılış vəqəsidəki keçirin ona. Bu vəqə öz vaxtıda Müşü vəqədə Pakistan dairlərinin Pakistan yerlik sotunun ki hücum qılğıçılar haqqında elan qılğan. Bunun Xitayının qandaq qaraydığanlığını soraydı. Ölüm cezası elan qıldı Pakistan. Bunun qandaq qaraydı, Xitay qandaq qaraydı sorğandı ki, bu bayanatçı deyildi ki, Mao'nun. 14 yıl Dasudi yüz bergen Xitay puralar qılğan hücum dilosunun təkşiriş xizmeti yüksək əhmiyyət verib və qasadır qılğıç qatını cəzaladı o bu. Xitayının bunu alqışlaydığanlığını, cinayet komandarı ahir qanun mücü sotlanıb cəzasını tatti ubu dep bir yerde Pakistan'ın Xitay'ın Pakistan'ın terörlük karşı hareketlerine devamlı kollaydığanlığını Pakistan'ın Xitay puhraları, aparatları ve türlerinin bir xatarlıkıya hakiki kapaletli kılıdığanlığı işindiğanlığını bildirdi. Ama bu öz vaxtıdaki Pakistan hüküm kılgan bu dilo, qayıs dilo, 2021-28 yıl Pakistan'daki su elektr kuruluşu yakın yerde yüz verip 9 Xitay işçinin ölüşünü keltürüp çıkarken vəqiyyətdir. Bu partlaş vəqiyyəsində özünü qoşub partlatqışı, partlatqış doğru qaçlanan maşinini Xitay işçilərinin maşini ətirdiyə soqqan. Eyni vaxtda Xitay işçilər paytaxt İslamabadın şimal tərəfindəki Yiraq şəhər Dasudiki iş meydanına qarab ketivatqan vaxtıda qılınan bir hücum əmdi. Bu vaqa bugünkü qədər Pakistanda yüz bərgən yani Xitay en iğir talapet küçürgan bir vaka bulup, maşini ətirdi, şirket hizmetçiler turgan qorudun çıkıp, uzun ötmeyle bu partlaş vakası yüz bergen. Ucumda cami 13 adam ölgenden başka kemliyende 41 adam yaralanan ve maşiniga Xitayını qoğdapmangan iki Pakistanlıq amallıq saklı uçumu belli partlaşta ölgen idi. Ve muşu Ştinkin, Xitay devamlı ansırdı. Ötken aldın kahpti bende kubuz haberimizde. Şahbaz Şerif'ten Pakistan ziyaretindeyken, Xitay Xi Jinping bunu otur koygandıyken. Hazır emde Xitay bu Pakistan'daki işçilerini yötkeş, işlevatkan yerleri yötkeş için ok ötmeydiğin her bir maşınla bilen yötke vardı demde hazır. Bunu yol koydu ötkende. Hoş yeni bir haberimiz geleli. Bengal Müslümanları Xitay'ını lagerdeki Uygurlarını koyup birleşke çakırdı mavzuluk haberimiz. Elbette bu mu? Şu nait muhim haberlerden biri İslam dünyasındaki Müslümanlarınki bizim meselemizge avaz çıkarmayı vatkan bir peyitte bulup mu bizninki mi şu 1933 yılı ve 1944 yılı 12. noyabr kurulgan Cumhuriyet günümüzde benim şimdi mınlıgan kişi Xitay'ınki bugün atılmış lager süpüte de bu terbiyeleş merkezde kurvağın bu lagerde nurgun Uygur halkının Müslümanlarını bir yerde yok kılı vatkallıkı, bastır vatkallıkı karşı halette kankölemlik namayış ötküzüldü. El 12. noyabr dedim yukarıda. Bengal Müslümanları Dakka'ya ceylaşkan Dakka Üniversite etrafındaki Şahbağ devletlik muzi aldı namayış kılığan bulup namayışçılar Xitay'ın Uygur Müslümanlarını kırgın kılış kılmışı karşı mezmunda yazılgan plakatlarını götürüp yukarıda köyünümüzde Xitay'ın Uygurlarını mecburi emgeki selişiğe karşı şuar toğludu ve Xitay'ın lager ve türümlerine tutkun kılınan netçi milyon Müslümanını koyup bir ilişki çakırdı. Namayışçılarını Xitay'dan Xitay'ın Bengal'de keniş muddaasının varlığını düşündürüp Xitay'ın Bengal'a salgan taş yol, elektribilen teminleş türlerinin tenlerini zor derecede aşırganlığını Xitay Bengal'ını Sri Lanka'ya okşaş, kariz tuzgu çülüşke urunğanlığını. Hakikaten güzel bir
xətərinin aldığını bilişlə, baldur aldığını ala bilişdə varmıdır. Nurgun dövlətlə bilməkəlik üçün bugün qaysı halətdə işgəlliyini bilimiz. Xitayının müşündək suiqəslik halətdə qarız bermən ubu dəb durub, kirib, o dövlətlərini bütməz-tükməz qarız tuzuqı qıpatırıb, o dövlətinin ən muhim yerlərini qolğu kirgüzüb eyli verişi, bu öktəmlikini bilgəllə şunun qarda qədəmlərini eyli vatudu, bilməkəllə əfsus kit vatudu əmdi. Və şunaqla bir yədə, yəni şu BBSS Paravallıq Cəmiyyəti və ilisbitlik namayış yürüşü qılıb bu namayışda, Şərq Türkistanın Xitay dəva qılıb atqandak, əzəldən Xitayının bir qısmı əməslikini, Xitayının uyğurlarqa qaratqan siyasının vəhşilik ikəllikini bildirdi. Şunaqla, Cagrata İslam Xalq Partiyası mı Xitayının biguna uyğurlarının zimini Şərq Türkistanını qanunsuz işğal qılğallıqına ayıbdı. Bu noktada naiti muşim bir namayışı deyip karayımız. Elbette bu qeyrindaşırımızdır mı? Uyğur xalqı bulu sübütümüz bilen Allah razı olsun deyimiz. Köptün köpü rahmet etimiz. Bunun da Nurgun İslam dünyasından benim muşimde çıkışı kerekti ama. Allı burun kerekti. Nurgun bütün İslam dünyası bugünkü bu zulümğa karşı. İnşallah köpləb çıxa. Hoş yeni bir xəbirimiz gireli. Xitayının New York'taki saxçı punkti təkşürülməkdə mavzuluq xəbərimiz. Bu məsələ əlbəttə xeyli məzgil gün dərət durduğan dək durdu. Bu qanunsuzluqı aşkarlanğan sürə biz neçə həftə oladır bu xəbərlə gün dərət durub atqalı. Amerika Avazının xəbəri verildi. Amerika Federasiya Təkşürük İdarəsinin başlıqı Christopher Wray 17-ci noyabr günü Amerika Federasiya Təkşürük İdarəsi Xitayının New York şəhərdə ruxsatsız təsis qılğan atalmış saxçı punktunun hərəkətini təkşürüb atqanlığını elan qılğan. Xitayının xalqaradakı nurğunluğan dövlətlərdə qurub çıxan saxçı punkti torunun bir qismi ikənlikini bu saxçı punktininki. Christopher Wray'ın Xitayının Amerikada qanunsuz təsis qılğan qanun icra qılış hərəkətini toxtatdığanlığı vədə qılğan. Biz bunu çuqum toxtatmayız deyə. O yana Kengash Palatası Dövlət Bexatirlik Komiteti ispat anlaş yığında müşahidə Xitayının atalmış saxçı punkti doğrusu sualğa cavab verib. Mən bu işqa intihan köngül bilmən. Bu, biz bu xil punktinin varlıqını bilimiz. Biz bu məsələnin təkşürüşünü əstaydıl müzakirə qıldıq. Amma mağa nisbətən Xitayının təsdiqdən ötküzməgən əkvalasıda qurub çıxan atalmış saxçı punkti kişini qəzəbləndirdi o deyən. Bu məsələ oturuqa çıxan deyən Xitayınınki bu Washington'daki baş əlçıxanısı mı? Baş əlçıxanısı bu doğruluq hiç qandaq lam cim demək turuva qalındı. Qoğduq üçün mühafizəçilər təşkilatı bu müşu Xitayının çət əldiki atalmış saxçı punktlərini əqiqi nurğun dəlil ispatlarla ispatlab otur qoyğan təşkilat. Biz ötkə əbdən bədox, Çex, Germaniya, İrlandiya, İtaliya, Portugaliya, İspaniya, Şivisiya, Qollandiya və Əngiliya qatarlıq 14 dövlət hükümetinin anlaq açan Xitayının müşu Çətəldə qanunsuz qurub çıxan çətəl saxçı punktlərini təkşürüşkü başlıqanlıqını, bəzi dövlətlərinin çəkiligəlliyini deyəndə bu məsələni otduruq qoyğanı deyəndə. Demək, bu şəkildə bu bilgəllə mühim qədəmlərini elə vatudu bu Xitayının qanunsuzluğa qarşı. Xoş, yeni bir xəbərimiz gəlsək, Amerika. Amerikada Xitayının bir istihbarat əməldarı qamaq cəzası hökm qılındı. 20 illik qamaq cəzası hökm qılındı. Bu mənə bu Xitay ilgirmə bir qançı il burun tutulğan əsl bu tutulğan vaxtda Federasiya Sot Məhkəməsi şu Xitayğa qarşı Xitay mənfəət üçün mühim bir istihbarat xidmət qılğan Yangun Şunun 2021 il noyabrdakı ayıplaşdırğa əsasən qamaqqa hökm qılınğanlığını uqturdu. Amerikaya tapşırıb verilgən tünci Xitay istihbarat əməldarı şu, Xitay hükümetiki vakalatın Amerikada casusluq bilən şüğulunub, Amerika şirkətlərindən soğudu məxbiyyətliki və patentlərini uğurlaşqı urunuş bilən əyiblənən bu Xitay. Bayanatda məzgür şu familiyliknin Xitay Dövlət Bexatirlik Ministerliqinin muavin müdirliq dərəcəsigə özkən bir istihbarat xadimi ikəlliki əskərtilgənəmdir. Amerika Federasiya Təkşürüş İdarəsi FBI direktori bu dilo Xitay rejiminin Amerikanın iqtisadi bexatərlikigə başqışı elib etqanda dövlət bexatərlikimizə qılıb atqan hücumlarının ən yeni misali deyəndir. Xoş, yeni bir xəbərimiz gələyli. Əmdə bu şu ən axırdakı
xəbərimiz Xitayınki məşu Şərq Türkistan xalqını bastırış qılmışının ən güclü şəkildə davam qılıb atqanlıq haqqındakı xəbərimiz. Biz əlbəttə həftəlik günlük xəbərimizdə mə kündüdükdək bir xəbər çıxıb atdı həm də. Əməliyyətdə kündü bəsək mənurğun sanaqsız nəticiligən xəbər yazışıq tigişlik körünüşlə ictimai fikir vaxtlarda çıxıb atdı. Aldı bilən biz bu həftə cəriyanındı ki, ən yanını bir körüb ötəyli onun üstüge. Atılmış virus çəkləşdi o. Qarab baxadı, çünki o lalıqa. Yuqum yok kılmı da fiyiği var adamı. Başlılığı bir tüzüyle gitti ama bunda kımmalı abi kızınıp gitti o. Hadi gel yettiniz gel üç tol kıymak verdi. Bu üç kıymak ne neticiden yedi o. Yetti adamı üç kıymak. Yüzünüz ne verdi? Yardım ütlerge de gelgen bu kıymakla. Yip kılınlar mı da kımmalı. Çok küçük demesin. Ya çıkarı da olan ne verdi? Çiviş bir olan. Yürümüne bozuk gidiyorsun da kımmalı. Mən nəvrəm bilən bir qızılınıb getdi. Vay, öləməm o yaxşı ikən bunaqdan onda qılma ola. Onda qılma ola. Biz idəyəm ola biz. Əxənç olsun o. Heç kişim nəri hükəmləm da, hə? Hayvan basım iş artıb qaydəm, hayvan edəb çıxandı edəm. Onda qılma ola. Şu səbilə nəm. Ömrünün 18-ci günü. Məktəbdə nə yataq var, bütünlə partlarını ustudurlar. Sınıflar qısalanıqan. Şu virus yoxdumuz da xaqını ıslıq öyüdünü əkə verib, şu əkəgən paskınçılıq yaxara baxan. Bunun dün vəhşisini gördük ki, təqiz. Niyə də virus yoxdur, amin. Şu ağırda qalır, əmmi adam yüdərək ağırıb getirdik bir yada. Qoyqalına soluqandakmış, həmimizin əkəgən, abduzuq tıqıbmanqan. Şunun qarabı qaylı, kəng etkən, bu görünüş küçədik bir yədəb, küçə şəhərinin tərəqiyyət rayonu səylənqan yədəb, ictimai fikir vatırışından şəkəlləşqərləndi. Şu biçərlək qarabı qaylı, tuğuluqınıqı tötkün bolqan bu vaxtını anısı bilən soluqdun ayək. Şu babayı bilən, 90 yaşıq babayı bilən bu işki nəvrisi. Bununki ata-anısı bütünlər şu nümiga əkidiləgəndə berilibdə. Paskincilik qiyaya solab qoyqalın qarab qalın. Qaramayıdaki saha doktor hansı atılmış qaramay. Bu sənin vaxtdan kən kətkən niyaya səlindən. Qıtayının qançilik, rezil niyyətlərini, məqsədlərini oyladıqam. Mən sancıya qarab baxayın. Bu görünüşək, kənk etkən, yəyə silinqan mənəs qarab. Xudu bunun qarşısılıqı, ələmdəki Ərafat meydanındakı milyonluğun hacilə qıldığın bir nimlər bəq var mıdır? Unundun mu çoğun, yəyə silinqan. Sancıyının havası ölümkilik, soğuk, çünlək qatı soğuklayın. Mavu, kiçik səbi ballası olanqan məktəbdə. Havaz anlayın. Qaçan kitimiz biz kitimizdə qalan qıraqdır. Şu biçar dehqanların qoyları, mallarının açlıqdan ölüb getkən malla qarab qaydı. Ay, Xitay əməldərdən bir suvalıq turdu aldı təyədə. Ölgəndəkən top itiriş maşinəsində əngəli bunu olan yoxdur qaydı. Muşunu çoxum trik vaxtıda muş dehqanlığım yigil qoymaydı Xitay aldı qalan. Çoxum ki yigil qoymaydı bulağı. Qarab qaydı ma cilqığı. Yığvağın tövgülənin halı qarabaqaylı biçarlanın bir ustıqan bir teruq qağınlıq. Hayvanlımı, hayvanlımı özünü otluqa da qoyu etkən basa, Allahın zimindən bir ot köplənitib, bir cilqığa yağaşını tosub solu etiklik. Şu biçarlanın terisinin üstü qarabaqaylı yani. Ölüm aldı turbatqan biçarlı. Bunun soruqı bulmaz mı? Devam qılaylı. Mənə bunun qoxşaş, nurğun kiçik vallarının sürətləri var. Həmməsi yap-yaş halətdə atılmış virus nəmədən əkdilib, öldü dəbləm yox qılın qallarının ki, ictimai fikir vasitələrində aşkar boğan bir qançısından diqqətə alaq, sunayıldı dedik.
ve nurgun küçük sebi ballanın ki inekleri tiyanılgan körünüşlerini, insan çidiyanmaydıgan derdeki körünüşlerini, körevatımız içtim abi şur bastırdı. Bizge acaba çeteldikilerge kançı mında birisi çıkkandı çeteldikilerge. Çıkmıgan kançılık bağdı bu körünüşlerden, bu menzirden acaba tasavvur kıldığan bulsak. Yani vatinimizdeki hazırkı ekvalının kançılık, içinişlik, vekşilikini her kandak bir akıl ilgisi his kılanmasılığı mümkün emesem. Muşu derecede vekşilik ne kılavatı da? Ne insan, ne hayvan gımı, kılçilik rahim deydi gannese. Hıhtayının loğutu da bulmakallık için bu neyse. En vekşi şekilde icra kılavatı da. Ve yeni köplep, mınlap, on mınlap, yüz mınlap halık ne? Bugün hatta ki şuna hoşunda dikkat kıldınlar mı ki? Karap bakılgan basanlar, nurgun bu atılmış virüs meselesi oturgu çıkmağı vaxtında bütün dünya akbaratlarında lagir meselesi en köp tilgü elindi. Hıhtay o kadar usluluk bilen, hiligarlık bilen oyunu oynatıyordu ki bu yerde hazır. Bütün hemen aslında dikkatini bu virüsünü müdafiye kılış namı aslında lagir, lagirgı solu yanmıgandım bekerek, lagirgı ekrenmigendim bekerek nurgun yana köp sandı insan ne? Muşu sapmasak avazlardan körvatımız. Sak insan demiş kapırıp bir yerde. Çünkü maksat eğer de virüsünü yokutuşup kalsa, virüsünü çekleşip kalsa, üydün çıkamazlıkın yetmem de öyle bütün dersen ekip verip. Öylerde kançılık öltüde aç koyup, onun kendin pakiz öydü mü tutmuşsun bu adam. Şünçilik paskına, normal sak insanla ekirsin, ne çükündü kesel olup çıkılgan, aşındaki yerde tıkma tıkma hayvallan, koy kalın solugandık, solaplam. Bəgən nəsilsə şundaq, şündüdək paskin nəsilə, qurtulab gətkən nəsilə, kökürüb gətkən nəsilə. Yəni, məqsəd nəyəm bu yada? Sən anan bilən qıldın mı, əmdə manan bilən yoxdur mən, digəndəkləm. Bu qalbaq aslıda, virusunu yoxdurmuz gən qalbaq aslıda, bu xalqını bütünləy, qeyri yaş, çox kiçik deməsin, qırğın qılış haləti turvatıdır əmdə. Şunun üçün bununla görə hərəkət qilishimiz, dünyanın hər qaysı yerindəki xalqımız, təşkilatlarımız həmmə ilə bununla görə Xitayın bu vəhşiliyə görə siyasətlərimizi, planlarımızı düzüşümüz gərəkdir. Qarayımız, amma heç bir şəkildə Allah bu məlunların, bu təcavüzçülərinin axırqı məqsədinə yetkizməyidi qallıqı qəm işimiz. Biz tirşəylə qədirli görməlimiz. Allah ömür bəsə ayət ki, proqramımızda və həftə axırda Haftalik programımızı görüşmek için aman bu gençler. Esselamu aleyküm ve rahmetullahi teala ve berekatuhu.